Azərbaycan Milli Elmlər Akademiyası işğaldan azad olunmuş ərazilərdə tədqiqat işlərinə start verib. İşlər bir neçə istiqamətdə aparılacaq. Əsasən Qarabağın biomüxtəlifliyi, torpaq və su ehtiyatlarının öyrənilməsi alimlərin qarşısında duran əsas vəzifələrdəndir. Bu məqsədlə AMEA-da konfranslar keçirilir, mütəxəssislərin fikirləri öyrənilir. Tədqiqat işləri ilə əlaqədar daha ətraflı məlumatı Azərbaycan Milli Elmlər Akademiyasının vitse prezidenti, millət vəkili İsa Həbibbəylidən alacağıq. Xoş gəlmisiniz İsa müəllim. Çox sağ olun, təşəkkür edirəm. İsa müəllim, Azərbaycan Milli Elmlər Akademiyası işğaldan azad olunmuş ərazilərdə tədqiqat işlərinə start verib və bu işlər hansı istiqamətlərdə gedir? Bu barədə məlumat verməyinizi xahiş edirik. Buyurun. Təşəkkür edirəm. Qeyd edirəm, özümə borc hesab edirəm ki, ölkəmizin prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə müzəffər Azərbaycan ordusunun Qarabağı erməni işğalına azad eləməsi və xalqımıza tarixi zəfərə qazandırması Azərbaycanın min illik tarixinin ən şərəfli hadisəsidir. Və bu prosesin ardınca cənab prezidentin böyük qayıdış proqramının ona start verməsi Azərbaycanın bütün xalqın ürəyində olmaqla bərabər bütün qurumların qarşısında aktual yeni vəzifələr qoyur. O cümlədən Azərbaycan Elmlər Akademiyasına da bu istiqamətdə işlər həyata keçirilir. Deyim ki, Azərbaycan Milli Elmlər Akademiyasının demək olar ki, fəaliyyət sahəsi olan bütün istiqamətlərdə Qarabağa qayıdış, dönüş proqramı ilə bağlı işlərə artıq start verilib. Hətta bir sıra işlər həyata keçirilib. Məsələn, iqtisadiyyat institutunda, Akademiya İqtisadiyyat İnstitutunda post-konflikt ərazilərin iqtisadi imkanlarının qiymətləndirilməsi təhlili mərkəzi fəaliyyətə başlayıb. Artıq onda ilkin tədqiqatlar aparırlar, əlaqədar qurumlara tövsiyələr verirlər. Eyni zamanda bilirsiniz ki, Dağlıq Qarabağdakı Azərbaycanın maddi mənəvi sərvətlərin içərisində Alban abidələri də xüsusi yer tutur və ermənilər də bu abidələri süni şəkildə erməniləşdirmək, özünü kəmkələrmək işlərə aparırdılar. Bütün bunlara elmi cəhətdən əsaslandırmış cavabla vermək mərkəzi ilə Azərbaycan Milli Elm Məkəməsində artıq Alban Şuşansızlıq Elmi Mərkəzi yaradılmışdır. Doğrudur, hazırda Alban Şuşansızlıq Elmi Mərkəzinin ətrafında olacaq kadrlar formalaşdırılır, fəaliyyət proqramı müəyyənləşdirilir, amma bu işlərə start verilib, tarixi ədəbiyyat öyrənilir, bu işin kökləri ortaya çıxarılır, indiyə qədər aparılmış arxeoloji qazıntıların nəticələri bəyin olunur, bundan sonra aparılacaq işlərin istiqamətləri artıq müzakirə stolu üzərindədir, ilkin işlər başlanılıb. Deyim ki, Azərbaycan Milli Məqamasının Arxeoloji Etnografiya İnstitutunun bir qrup işçisi artıq bir neçə dəfə Azıq mağarasında olub. Çünki bildiyiniz kimi, Azıq mağarasından ermənilər iki istiqamətdə istifadə edirlər. Bir, ora xarici alimləri dəvət eləməklə həmin abidəni erməni abidəsi kimi bəyan eləmək istəyirdilər. Hətta bu arada onlar xarici ölkələrdə məqalələ də yayıblar. Vaxtilə hələ bir neçə il bundan qabaq Azərbaycan Milli Akademiyası bu məsələyə etiraz zəhməti olaraq beynəlxalq təşkilatlərə öz etirazını bildirən bəyanatlar göndərmişdi. İndi isə bizim borcumuz və vəzifəmiz Azıq mağarasında Azərbaycanın milli sərvəti kimi, təbii sərvəti kimi qədim, ən məşhur və qədim tarixi abidəsi kimi bəhs etmək ibarətdir. Bu, hələ müharibə bitər bitməz. Vətən müharibəsi, bizim hərbi oradakı nümayəndələrimiz və təhlükəsiz orqanlarımız akademiyaya xəbər çatdırmışlar ki, orada ermənilər Azıq mağarasından topladıqları maddi mədəniyyət qalıqlarını karokkala yığıb aparmaq istəyirmişlər. Onların böyük bir hissəsi orada aşkar olundu, ətraflarda aşkar olundu. Akademiyanın nümayəndələri, müvafiq qurumların məsul işlərindən bir yerdə, noyabr ayının ortalarında Azıqa getdilər, 90 qutu orada ermənilərin daşıyıb aparmaq istədiyi və yaxud da ləvq eləmək istədiyi, saxtalaşdırmaq istədiyi materialları əldə elədi. Hazırda onlar akademiya gətirilib, akademiyanın arxeoloji fondunda sistemli şəkildə yerləşdirilib və öyrənilir. Eyni zamanda Qarabağda infrastruktur işlərinin aparılması ilə əlaqədar olaraq qarşıya müəyyən suallar çıxır. Yol çəkilişi ilə, su çəkilişi ilə əlaqədar olaraq o marşrutlarda kurqanlar, qəbir sandıqlar, arxeoloji abidələr müəyyən olunmalıdır ki, əlaqədar təşkilatlar öz işlərini buna müvafiq qura bilsinlər. Bunu artıq bir neçə dəfədir ki, artıq Azərbaycan Milli Elmlər Akademiyasının müəyyən
ixtisaslı mütəxəssisləri, qədim dövrlərdən bugünə qədər ki mərhələdə rəhat edən ixtisaslı mütəxəssisləri bir neçə dəfə Qarabağda olublar. Bu istiqamətdə dövlətimizin müəyyən elədiyi məsələlərin həlli baxımından elmin üzərinə, arxeoloq elminin, tarix elminin üzərinə düşən vəzifələri həyata keçirmək baxımından yerdə baxışlar aparıblar, təkliflər hazırlayıblar və elmi cəhətdən əsaslandırılmış təkliflər aid qurumlara təqdim olunubdur. Və bu, biz indiyə qədər Qarabağın ancaq işğaldan azad olunmuş sahələrində yox, 30 il ərzində ona yaxın olan ərazilərdə, amma Qarabağa aid olan ərazilərdə arxeoloji qazıntı aparırdıq. İndi bu il isə 30 il ərzində boşluq yaranıb, Qarabağ öyrənilməyib. Ona görə bütün istiqamətlərdə işlər aparılmağa başlayıb. Həm arxeoloji istiqamətlər iş aparılır. Folklor. İndiyə qədər biz 10 cilit Qarabağ folkloru kitabı çap eləmişdik. Qarabağın etnografiyası, məqalələr çap eləmişdik. Amma indi real imkan yaranıb ki, antropologiya ilə bağlı məsələləri, arxeologiya ilə bağlı məsələləri, tarix ilə bağlı məsələləri yerində öyrənib. Bu günlərdə, keçən həftə Azərbaycan Milli Elmlər Akademiyasında biologiya və tibb bölümləri bölməsinin böyük bir Qarabağın biomüxtəlifliyinə, yaşıl iqtisadiyyatına, su ehtiyat mənbələrinə, onların monitor qəsi olunmuş konferans keçirildi. Akademiyanın təşkil edib bu konferansda Akademiyanın aid institutları ilə yanaşı ölkənin elm və təhsil qurumlarının mütəxəssisləri də məruzələrinə çıxırlar. İki gün davam edilən bu konferansda 120-dən çox məruzə dinlənildi. Bu, Azərbaycan elminin Qarabağ olan marağını göstərir. Alimlərimiz bu fikirdədilər ki, bizim erməni vandalları Qarabağın toponimiyasına, arxeoloji abidələrinə, tarixinə zərbə vurduqları kimi təbii ehtiyatlarına da böyük zərbələr vurmuşlar. Məsələn, Zəngilandakı məşhur çinar meşələri dağıdılmışdır. Qarabağdakı bizim təbii sərvətlərimizə, yaşıl örtüyümüzə də böyük zərən dəyibdir. Ona görə də hələlik biz ərazilər minalandığı üçün pek araşdırmaları vasitəsilə alimlərimiz bu istiqamətdə erməni təcavüzkarlarının törətdikləri cinayət xarakterli işlərin mahiyyətini müəyyən edirlər. Həqiqətən, bəlkə bu iqtisadi zərər və yaxud da maddi mədəniyyət abidə gözə görsənir, amma Qarabağın təbiətinə də, ekologiyasına da ermənilərin vurduğu zərər beynəlxalq miqyasa malik olan cinayət işidir. Amma alimlərimiz təkcə bunun cinayət işi olduğunu göstərməklə və yaxud da subutların əslanmanı kifayətlənmirlər. Təkliflər hazırlayırlar. Hazırda pek araşdırmaları vasitəsilə, kosmik tədqiqatlar vasitəsilə və yaxud da 30 il bundan qabaqki əlimizdə olan xəritələr, landşaf məlumatları əsasında Qarabağın torpaq ehtiyatlarının münbitliyi, onların təyinatı üzrə, hansı istiqamətlər üzrə orada kənd səfatının inkişaf etdirilməsi, o su ehtiyatlarının monitoringi və s. məsələlərlə bağlı tədqiqatda aparırlar. Bugünlərdə həmin keçirilən biomüxtəlifliyə aid olan konferanslarda üç böyük istiqamət, yaşıl iqtisadiyyat, su ehtiyatları və torpaq mənbələrinin qiymətləndirilməsi, dəyərləndirilməsi və proqnozlar, gələcək fəaliyyətin proqnozlar geniş müzakirə olundu. Alimlərimiz bu fikirdədirlər ki, Qarabağın torpaq ehtiyatları öz münbitliyinə görə dünyada analoq olmayan imkanlərə malikdir. Və əgər xatırlayırsınızsə, Mirzə Fətəli Axundovun Müsur Cordan və Dərviş Məstarı şahəsərində də qərbdən olan alimlər Qarabağın təbii ehtiyatlarından istifadə eləmək üçün bura Müsur Cordanın timsalında öz emisarlarını da göndərmişdilər. Qarabağ bu mənada bütün dünya üçün əhəmiyyəti ola biləcək kənd səfat məhsulları, biomüxtəlifliyə malikdir. Xarı bülbül Qarabağın biomüxtəlifliyinin rəmzidir. Bütün zənginliyin ümumiləşmiş bir rəmzidir. Amma təbiətdə isə Qarabağ torpağının hər qarışı biomüxtəlifliyinin zəngindir. Burada çoxlu dərman bitkiləri ehtiyatı vardır. Mineral su ehtiyatları vardır. Burada kənd səfatı təyinatlı çox nadir bitkilərin əkmək üçün imkanlar vardır. Bizim kənd səfatı ilə məşğul olan, aqrar sahə ilə məşğul olan alimlərimiz artıq bu istiqamətdə nəinki nəzəri cəhətdən işlər aparırlar. Artıq bu istiqamətdə təkliflər hazırlayırlar. Həmin bizim bugünlərdə iştirak elədiyim, haqqında söyləşdim konferansda kənd səfatı naziri İlham Kərimov
Ekologiya və Təbii Səhvətlər Naziri Muxtar Babayev də iştirak edirdilər. Kənd bu qurumların çoxlu sayda alimləri, əməkdaşları da orada təmsil olunmuşdu. Geniş müzakirələr apardı. Akademiya bu işlər aid qurumlarından bir yerdə müzakirə edir. Çünki bu ölkəmiz üçün tale yüklü məsələdir. Bəli. Burada hər kəsin qarşısında duran şərəfli bir borç vardır. Ona görə də akademiyanın alimləri, aid qurumların nümayəndələri bir yerdə gələcəkdə bizim aparacağımız, artıq başladığımız işlərin strategiyasını, taktikasını müəyyən edirlər. Əlbəttə ki, torpaq əraziləri hələlik vandallar tərəfindən minalandığına görə konkret olaraq addım atmaqda bir qədər səbirli və təmkinli davranılır. Buna görə də hələlik aparılan işlər nəzəri xarakter daşıyır, imkan olduqca əraziyə müdaxilə də olunur, əvvəlki illərin tədqiqatlarına istifadə olunur. Əsasən, pek araşdırmaları alimlərimiz üçün zəngin informasiya mənbəyidir. Bu istiqamətlərdə maraqlı işlər gedir. Bir əhəmiyyətli bir işlə qeyd etmək istəyirəm. Mən də iştirak edirdim, çox da təsirli oldu mənim üçün. Bu günlərdə Azərbaycan Milli Məhkəməsinin Milli Azərbaycan Tarixi Muzeyində Qarabağ uğrunda döyüşlərdə vətən müharibəsində həlak olmuş 101 şəhidimiz öz o şəhidlərlə bağlı bütün sənədləri akademiyə vermişdilər, onun sərgisi təşkil olmuşdu. Bizim ölkəmizin prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə qənimətlər muzeyinin yaradılması dünyada analoqu olmayan böyük bir hadisədir. Böyük hadisədir. O, gələcək nəsullar üçün böyük ibrətəmiz tərbiyyə məktəbidir. Azərbaycan Milli Məqəsində isə sənədlər, şəhid ailələrinin təqdim elədiyi onların tərcüməyə alı sənədləri, keçdiyi yola aid olan sənədlər, döyüş yoluna aid olan sənədlər 101 nəfər şəhid ailəsi bu sənədlərini akademiyaya təqdim edib. Akademiyada bu sərgisi təşkil olundu və şəhid ailələrin nümayəndələri də orada iştirak edirdilər. 4 böyük otaqda möhtəşəm bir sərgi təşkil olunub. Hesab edirəm ki, bu ölkəmizin prezidenti Cənab İlham Əliyevin vətən müharibəsinin dərslərinin bugünkü nəsillərə və gələcək nəsillərə çatdırılması, gənclərimizin hərbi vətənpərvərlik tərbiyəsində formalaşması üçün atılmış böyük addımdır. Biz bu istiqamətdə də işimizi davam edəcəyik. Beləliklə, akademiyada həmi kənd təsərrüfatı, təbiət yönümlü tədqiqatlar, həmi Qarabağın geologiyasının təbii ehtiyatlarının öyrənməsinə aid olan tədqiqatlar, həm də humanitar sahədə, ədəbiyyat, mədəniyyət, insan sahəsində, arxeologiya sahəsində tədqiqatlarımız davam edir. Artıq bu işə start verilib. 12 yanvar 2021-ci ildə Akademiyanın rəisət heyətində həm akademiyada aparılacaq elmi tədqiqat işlərinin 5 illik planı təsdiq olunub. Həm də eyni zamanda akademiyanın fəaliyyət proqramı müəyyən olunub. Həm bu indiyə qədər keçən müddət ərzində həm akademiyanın ayrı-ayrı bölmələrində, həm rəisət heyətində, həm də institutlarda aparılacaq işlər, müəyyən olmuş işlərin icra mexanizmləri, əldə olunan nəticələr geniş müzakirə olunur və bu istiqamətdə işlərin aparılması alimlərimiz üçün həm şərəfli borc, həm də yeni bir məkandır, yeni bir elmi tədqiqat obyektidir. Qarşımızda böyük bir dünya açılıb. Biz bundan səmərəli istifadə edib, həm dövlətimizin bu istiqamətdəki apardığı siyasətin həyata keçməsinə elmin dəstəyini və köməyini verməyi özümüzə borç sayırıq, həm də eyni zamanda alimlər özlərinin vətəndaşlıq borcunu yerinə yetirir. İslam mənim, siz qeyd elədiniz ki, Azıq mağarasında artıq tədqiqat işlərinə başlanılıb və 90 qutu qeyd elədiniz ki, siz ermənilər tərəfindən maddi mədəniyyət nümunələri saxlanılırdı, daşınması üçün yığılmışdı və akademiya onları gətirib akademiyanın ərazisində. Belə deyək, Azıq mağarasında prezident də çıxışında qeyd eləmişdi ki, tədqiqat işlərinə xarici tədqiqatçılar da cəlb olunacaq. Bu perspektivdə nəzərdə tutulub mu xarici tədqiqatçıların cəlb olunacaq? Çünki ermənilər də cəlb eləmişdi xarici tədqiqatçılar. Lakin onlar dırnaqarası tədqiqat işləri apardı. Hətta mənim məlumatıma görə silah ambarı kimi istifadə ediblər onlar Azıq mağarasından. Azıq mağarası acınacaqlı vəziyyət salmışdı onlar. Buradan həm silah mağara, ümumiyyətlə ambar kimi istifadə ediblər. Amma bir tərəfdən də onu xarici ölkələrə erməni abidəsi kimi təqdim etmişdi. Azıq isə Qafqazda insan məşgullaşmasının ən qədim tarixini göstərən analoqunun yeganə bir arxeoloji abidədir. Və hələ keçən əsrin 60-cı illərində tanınmış məşhur profesor Məmməd Əli Hüseynov həmin abidədə aşkar elədiyi qədim insan çənəsinin, sümüyünün həm arxeoloji, həm də antropoloji tədqiqatı ilə bu abidənin ən qədim Azərbaycanlılara məxsus olduğunu ispat eləmişdi. Yeri gəlmişən deyim ki, bu
21-22 ildə Məhəmməd Əli Hüseynov anadolmasının 100 illiyi də qeyd olunacaq. Bu istiqamətdə işlər aparılır. Biz bir neçə ildən qabaq Azıq mağarasında Məhəmməd Əli Hüseynovun ilk insan çənəsinin tapmasının 50 illiyini qeyd elədik. Orada dünyanın 30 ölkəsini alimlə çağırmışlar. Onlar bizim həmrəy olan alimlərdir. Onlar bu elmi həqiqəti təsdiq edən alimlərdir. Onların içərisində Rusiyanın, Avropanın, Türkiyənin alimləri var idi. Biz onların əməkdaşlığı davam edirik. Bundan sonra tədqiqatlarımıza da bizlə bir yerdə çalışan, buradakı işləri obyektiv qiymətləndirən həmin dünyanın görkəmli alimlərində həmin tədqiqatçılarına cəlb eləməyi planlaşdırmışıq. Artıq onların bir çoxu ilə yazışmalar aparılır, elmi fikir mübadiləsi aparılır, onların biz məqalələrini əldə edirik, onların bura gəlməyini gözləmədən onlarla elmi əməkdaşlığımızı biz qurmuşuq. İsa müəllim, Qarabağda, Qarabağla bağlı son tədqiqat işləri 30 il bundan əvvəl aparılıb da, yəni razısınız bizlə. Və hazırda siz qeyd elədiniz ki, ərazi vahidləri dəyişilib, toponimlər də dəyişilib ermənilər tərəfindən. Və bu yeni tədqiqat işlərinin aparılması üçün Elmlər Akademiyasında kifayət qədər kadr potensialı varmı? Mən deyim ki, məsələn, akademiya heç vaxt, baxmayaraq ki, ərazi işğal olmuşdu, Qarabağ tədqiqatlarının aparılmasını dayandırmayıb. Sadəcə, real tədqiqat aparmaq mümkün olmayıb. Tarixi, nəzəri tədqiqatlar həmişə aparılıb. Ona görə akademiyada müxtəlif institutlarda bugün Qarabağın arxeologiyasını, tarixini, etnografiyasını, folklorunu, iqtisadiyyatını, coğrafiyasını öyrənən kifayət qədər sambalı mütəxəssislər var. Məsələn, bizim coğrafiya institutu və dilçilik institutu Qarabağ ərazisində olan 400-ə yaxın bundan işğaldan əvvəlki adları, toponimlərin, işğal dəvəkatları, işğal vaxtı ermənilərin sünü dəyişdəyədədlər və reallıqlar barədə təkliflər hazırlayıblar. Ekoloji və Təbii Səhvətlər Nazirliyindən bir yerdə bu işdə akademiyanın coğrafiyanın üstünə mətəşdəri, dilçinin üstünə mətəşdəri, tarixin üstünə mətəşdəri, arxeologiyanın üstünə mətəşdəri təkil ediblər. Bu yaxınlarda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin sifarişi əsasında onların təqdim elədiyi Adlaki dəqiqləşməyinə ehtiyac var idi. Akademiyanın arxeologiya institutu, memarlıq sənət institutu, dilçilik institutu bir-bir onları araşdırdılar və mütəxəssislər obyektiv rəylər təqdim edilər ki, bundan sonra işlər orada bu istiqamətdə qurulsun. Hazırda coğrafiya institutunda toponimiya şöbəsi vardır. Dilçilik institutu o coğrafi baxımdan coğrafi adları öyrənir. Dilçilik institutunda toponimika, dilçilik üzrə şöbə vardır. İctimai və humanitar elmlər bölməsində toponimi üzrə komissiya yaradılmışdır. Bu komissiya torpaqşünas, coğrafiyaçı, tarixçi, arxeolog, göv-müxtəlifli örgənin botanik və s. də daxildir. Yəni, əlbəttə ki, akademiyada bu sahədə kifayət qədər kadr potensialı var, amma yeni nəsli hazırlamaq da bizim borcumuzdur. Ona görə də hazırda müxtəlif istiqamətlərdə bu sahələri, Qarabağı, Azərbaycanın bu qəbuldan işləri görmək üçün yeni nəsillərin hazırlanması işinə də start verilib və iş aparılıb bu cəhətdən. Ümumiyyətlə, 30 il ərzində işğala görə fəaliyyətdən kənarda qaldığı üçün akademiyada bu işləri kompleks şəkildə öyrənmək üçün Qarabağ elmi bölməsinin yaradılması təkib ilə əli sürülür. Bu yaxınlarda akademiyanın ümumi yığıncağı keçiriləcək və ümumi yığıncaqda biz arzu edirik ki, Qarabağda tərkibində müxtəlif institutlar, müxtəlif elmi istiqamətdə özə bölmələr olan Qarabağ elmi bölməsi, Qarabağ elmi bölməsi yaradılsın ki, orada alimlərimiz daimi öz fəaliyyətlərini davam elətdirib, vətəndaşlıq borçlarını və elmi məsuliyyətlərini şərəflə yerinə yetirsinlər. Təşəkkür edirəm, İsa müəllim. Sizə işlərinizdə uğurlar arzulayıram. Belə, qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti, o cümlədən millət vəkili İsa Həbibbəyli idi. Biz Azərbaycan Milli Elmlər Akademiyasının işğaldan azad olunmuş ərazilərdə apardığı tədqiqat işlərindən danışırdıq. Görüşənədək.